Əslində, alimlərin araşdırmaları həqiqətən də bizi bəzən çaşdırır. Görürsünüz, uzun illər ənənəyə çevirdiyimiz, öyrəşdiyimiz biliklər bir anda alt-üst olur və tamam başqa bilikləri əldə eləməyə məcbur oluruq. Birazdan bu barədə danışacağıq, sizə də şirniyyatlarla bağlı. Uşaqlar, xoş gəlmişsiniz. Öncə, maskaları çıxarın, zəhmət olmasa, siz rahat olsun. Mən üzr istəyirəm, sonra üzr istəyirəm, üzr istəyirəm. Uşaqlar, maskanı taxın, taxın bir dəqiqə. Zəhmət olmasa taxın. Nə aşkar eləmsən yenə? Hə, onu bayaq elə həkimlə biz reklam arasında danışırdıq. Deməli, aha, gəl, mən sənə bir şey göstərim. Həkimin vurğuladığı budur ki, adətən bunu da insanlar səhv taxırlar. Bu maskaların adətən üst hissəsində eləmi? Bəli. Bu, belə deyək də, bu taxtıya nədirsə də, bunun içində bir kobud bir şey var. Aha. Baxın, üstə taxmısan, altta taxmısan. Hə, səndə də üstədə. Bax, bu üstə olmalıdır. Bu, burun formasını alır və salam. Yəni, saxlamaq üçün rahat olsun deyə. Burnun formasını alır. Deyən? Əla, bay yaraşdı, qəşək. Çox sağ olun, doktor. Buyurun, doktor. Adınızı zəhmət olmasa, çıxarın maskaları. Biri maskanı taxdı, biri çıxardı. Biri deyir, oyna, biri deyir, dayan. Adınız nədir, zəhmət olmasa, soruşum. Tamirlan. Mikrofonu zəhmət olmasa. Tamirlan. Açıqdı, açıqdı. Mikrofona danış. Tamirlan. Mənim adım Tamirlandır. Tamirlan. Bəs sənin zəhmət olmasa adını öyrənək. Elvin. Elvin. Tamirlan adını haradan gəldiyini bilirsənmi? Bəli. Tamirlan adı haradan gəlir? Mikrofonu götür zəhmət olmasa. Tamirlan kral adıdır. Tamirlan, Teymurdan yeşmiş, Topal Teymur eşmişsənmi? Topal Teymur. Bəli. Nəsin filmə baxmısanmı? Mən yox. Nəsin filmə bax, orada çox gözəl yaradılır obraz. Allah rəhmət eləsin, dəyərli sənətkarımıza. Tamirlan, Teymurləngə Avropalılar Tamirlan deyirdilər. Teymurləng demirlər, Tamirlan deyirdilər. Ondan gəldi. Qüdrətli insan, Teymurləng. Adınla böyəyəsən, hə. Hə. Tarix dərsimiz bitdi. Biz davam edirik tibb dərsimizlə. Biz bayaqdan qripdən danışırıq. Əslində, qrip yoluxucudur dedik. Zəhmət olmasa, nisbətən aral dayanır. Məktəbdə bir-birimizin yanında dayananda necə dayanırsınız? Qarşı-qarşı. Təqribən nə qədər məsafə saxlayırsınız? Olarmı öyrənək? Belə. Belə təqribən. Və siz ki, qrip olanda, bax, bu məsafədən bir-birinizi yoluxdurarsınızmı? Məncə, bəli. Yoluxdurarsınız. Əslində, həqiqətən doğru fikirləşirsiniz. Yoluxdurarsınız, sən demə, minimum bizim aramızda olan məsafə 70 cm olmalıdır. Ən azı, biraz daha zəhmət olmasa aral dayanın, biraz da. Ən azı bu qədər sizin aranızda məsafə olmalıdır. Çoxu isə burada 110 və 120 cm vurğulanır. Aramızda olan məsafə də çox önəmlidir. Ətrafımızda olan insanlarda əgər qrip varsa, məsafəni də nəzərə almalıyıq. Bəzən heç bunu nəzərə almırıq, nəinki bu məsafəni gözləyirik. Hətta öpüşüb görüşürük, bir-birimizin əşyalarından istifadə edirik, onun fincanından çay içirik. Bax, beləcə özümüzü də yoluxdururuq, ətrafımızda olan insanlar da yoluxdururuq. Düzdür, bəzən çox məsuliyyətli insanlar var ki, dəfələrlə görmüşəm, öz fincanlarından istifadə etməyə icazə vermirlər, maskalar istifadə edirlər və mənə yaxın durma, mən xəstəyəm deyə qarşısındakı insandan xahiş edirlər. Əslində, həqiqətən də cəmiyyətə qarşı da belə məsuliyyətimizin olması çox önəmlidir. Təşəkkür edirəm, Tamirlan. Sənin adın necə oldu, düzdür? Elvin. Elvin, təşəkkür edirəm, Elvin. Əyləşin yerinizdə.